5 ve 12 mart tarihlerinde cari ilin mezunları için, 2 aprel tarihinde ise evvelki illerin mezunları ve bu tarihlerde imtihanlarda iştirak edebilmeyenler için 11. sinif buraxılış imtihanları başa çatdı. Bir neçə gün əvvəl 12 mart buraxılış imtihanının nəticələrinin açıqlanması ilə 5 və 12 mart tarixində imtihan verən daha çox 11-ci sinif şagirdlərinin nəticələri açıqlanmış oldu. Nəticələrdən heç də razı qalmayan şagirdlər əlbəttə ki, ali məktəblərə qəbul olmaq üçün aşağı keçid balı ilə formalaşan ixtisasların axtarışındadırlar. Biz de kanalımız olarak bugün bu videoda sizlere 150 ballık ixtisasları toplamışıq. Beləliklə, hər il bir çox valideyn ali məktəblərə sənəd verən övladının qəbul imtihanlarında aşağı bal toplamasını üzülür. Lakin aşağı bal toplayan abituriyentlərin heç də hamısı qəbul prosesindən kənarda qalmır. Belə ki, seçim zamanı ali məktəblərdəki 150 ballık ixtisaslar çətinliklə üzləşən həmin abituriyentlərin köməyinə çatır. Xəbər verilir ki, təhsil eksperti Kamran Əsədov qruplar üzrə 150 ballıq ixtisasların siyasını tərtib edib. Bu ildə buraxılış və blok imtihanlarından ümumi balı 150 və daha artıq olanlar buraxılış imtihanında bal məhdudiyyəti olmasa da, blok imtihanında 100 baldan aşağı, 50 baldan yuxarı nəticə göstərənlər, fənlər üzrə heç bir məhdudiyyət yoxdur, aşağıdakı ixtisasların müsabiqəsində iştirak edə biləcəklər. Beləliklə, birinci qrup 150 ballıq ixtisaslar. Meliorasiya mühəndisliyi, texnologiya müəllimliyi, ekologiya mühəndisliyi, agronomluq, balıqçılıq, meşəçilik, şərabçılıq, torpaqşünaslıq və agrokimya, yer quruluşu və daşınmaz əmlakın kadastrı və zoomühəndislik ixtisaslarından birini seçə bilərlər. İkinci ixtisas qrupu üzrə marketing, biznesin idarə edilməsi, turizm bələdçiliyi, turizm işinin təşkili 150 ballıq ixtisaslar siyasındadır. Üçüncü qrupda muzey, arxiv işi və abidələrin qorunması, sosial iş və regionşünaslıq müxtəlif regionlar üzrə 150 ballıq ixtisasların siyasındadır. Və nəhayət dördüncü ixtisas qrupu üzrə 150 ballıq ixtisaslar ekologiya, bağçılıq və tərəvəzçilik, baytarlıq təbabəti, bitki mühafizəsi, su bioehtiyatları və akvakultura.